بسم الله الرحمن الرحيم. الحمد لله رب العالمين، والصلاة والسلام على أشرف الأنبياء والمرسلين نبينا محمد وعلى آله وصحبه أجمعين. رب اشرح لي صدري ويسر لي أمري واحلل عقدة من لساني يفقه قولي. Əziz qardaşlarım, həmişə olduğu kimi hamınıza, eləcə də özümə Allahdan qorxmağa nəsihət edirəm. Hamımızın adından Rəbbimə çoxlu-çoxlu şükürlər edirəm ki, yenə bizi bir yerə toplanmağa müvəffəq elədi və bunun nə boyda böyük nemət olduğunu dəfələrlə demişəm sizə. Bu məclisi hal-hazırda Allahın mələkləri öz qanadları ilə dünya səmasına qədər əhatə edib, bu məclisə Allah subhanahu teala sükunət nazil edir, yəni hər bir qəlbə rahatlıq verir. Bu məclisdə olanların hər birini Allah subhanahu teala bağışlayır və nəhayət hər birinizi adla mələklərin yanında yad edir. Allah subhanahu teala bunu Quranda bizə vəd edir. Fəzkuruni əzkurkum deyir. Siz məni yad etsəz, mən də sizi yad edərəm. Bir qədər əvvəl işə namazında məscidin imamı bu ayəni oxudu, əgər diqqət yetirdisə. Bugün biz görürük ki, dünyanın hər yerində müsəlmanlar parçalanıb və bu parçalanmalar bəlkə də getdikcə daha da çox olacaq. Bunun qarşısını almağın yolunu müsəlmanların əksəriyyəti bilmir. Əgər bilsəydilər, bugünkü gün bu vəziyyətdə olmazdılar. Əksinə, sahabələrin dövründə olduğu kimi bir cəmaat olardılar. Cəmaat olmağın, mehriban olmağın, qardaş olmağın yolunu bilmirlər. Bugün mən sizə bu haqda danışacağım. Bu yol Allahın kitabının içindən gəlib keçir. Yəni, nə demək istəyirəm? Kim Allahın kitabını oxumursa, mütəmadi olaraq, necə ki, sahabələr onu oxuyurdu. Ayda bir dəfə xətm edirdilər. Öz dilində biləsən ki, Allah sənə nə buyurur? Mütəmadi olaraq bunu oxumayan kimsələr sahabələr kimi ola bilməz. Odur ki, əsas təməl onun üzərində qurulur. Əsas təməl Quranın üzərində qurulmalıdır. Quran bizə nəyi buyurursa, ona riayət etməliyik ki, bir cəmaat olaq. Mehriban olaq. Heç kəs deməsin ki, mən sünniyəm, mən şiyəyəm, mən hənəfiyəm, mən şafiyəm, mən filan məzhəbdən, filan firqədənəm. Mən müsəlmanam demək ilə kifayətlənsin. Və əlbəttə ki, hər bir müsəlmanın xətası olduğu kimi, onun da xətası varsa əgər, nəsihət etmək istəyirsənsə, onu da gizlində, təşrihdə nəsihət edirsən ki, cəmaat birliyi qalsın. Cəmaatın birliyini xələl gətirməyəsən. Bayaq dedim ki, bizim müsəlmanların birliyi Qurandan asılıdır. Quran oxuyan adam, diqqət edin, gəlir bu ayəyə çatır. Həd surəsi 78-ci ayə. Allah subhanətlə ayədə deyir ki, Huvə səmməkum müslüminə min qabli və fi hədə. Allah, siz insanları Muhammed sallallahu aleyhi ve sellem'i göndərməmişdən əvvəl də müsəlman adlandırmışdı. Bu kitabda da sizi müsəlman adlandırır. Əvvəl nə qədər səmavi kitablar nazil olubsa, Nuh aleyhisselamdan indiyə qədər. Hər bir kitabda Allah subhanahu aleyhi ve əmr edib ki, müsəlman olun. Ən gözəl adı Allah verib bizə. Niyə biz özümüzə başqa bir adı axtarmalıyıq? Və müsəlmana yaraşan xislət nədir? Ayənin ardı gəlir. Elə isə namaz qılın, zəkat verin və Allaha möhkəm sarılın. Namaz qılırsınız, əlhəmdülillah. Zəkat da verirsiniz, əlhəmdülillah. Lakin Allaha sarılmaq necə? Yəni, Qurana bağlısınızmı? Əsas budur. Bu da əmrdir. Allah subhanahu teala əmr edir ki, Qurana bağlı olun. Onda bir cəmaat olacaqsınız. Əl-İmran surəsi 102-ci ayə.
Görün Allah Subhanahu taala nə buyurur. Ya eyyuhellezine amanu ittaqullaha haqqa tuqatih ve la tamutunna illa ve antum muslimun. Muslimun. Ey iman gətirənlər, Allahdan layiqincə qorxun və bu dünyadan yalnız müsəlman olduğunuz halda köçün. Ayənin əvvəli ilə axırını bir-birinə bağlayanda görürsən ki, sadəcə iman gətirmək kifayət deyil bu dünyadan müsəlman kimi köçmək üçün. Nə qədər özünə mömin deyən var, firqələrə bölünür. Sonra yavaş-yavaş imanı azalır. Sonra da tamamilə dindən çıxır, kənar olur. Xüsusilə sahabələrin dövründə olub. Əvvəlcə cəmaatdan uzaqlaşıblar. Sonra özlərinə dəstə yaradıblar. Xavariz, qədəri və s. Sonra da dindən uzaqlaşıblar. Cəmaatdan kim uzaqlaşarsa, Peyğəmbər sallallahu əleyhi və səlləm deyir ki, sürüdən ayrılmış qoyunu canavar necə ələ keçirib parçalayırsa, şeytan da onu asanlıqla yolundan çıxarar. Diqqət edinizmi? Yalnız müsəlman olduğunuz halda bu dünyadan köçün. Hansısa firqənin adını çəkmir Allah-u Teala. Müsəlman, həmçinin Nəml surəsində Muhammed sallallahu aleyhi və səlləmə buyurur ki, desin ümmətinə, mənə müsəlman olmaq və Quran oxumaq əmr edildi. Bu ayəni biləndən sonra sahabələr özlərinə yalnız müsəlman deyirdilər və gecə gündüz Quran oxuyurdular. Biz onlar kimi edirikmi? Kim edirsə xoş onun halına. Kim hər gün Quran oxuyursa və mən müsəlmanam deməklə fəxr edirsə, özünə başqa bir ad götürmürsə, müsəlmanlardan özünü seçmirsə, yuxarıdan aşağı baxmırsa başqalarına, xoş onun halına. Vay o kəslərin halına ki, deyir, mən filan məzhəbdənəm, o birilər heç nədir. O birilərinə xor baxır. Vay onların halına. Allah subhanət hələ onları təhdid edir Quranda. Ki, onlardan hər biri öz firqəsi ilə fəxr edir, lakin hamısının axırı nə olacaq? Cəhənnəmli olacaq. Müsəlmanları parçaladıqlarına görə. İndi ən möhtəşəm ayələrdən biri gəlir. Fussilət surəsi 33-cü ayə. Diqqət edin. İnsanları Allaha tərəf çağıran, yəni İslam'a dəvət edən, yaxşı işlər görən və mən müsəlmanam deyən kimsədən daha xeyirli kim ola bilər? Diqqət edinizmi? Xeyirli insan olmaq istəyirsinizsə, Allahın dininə dəvət etməklə, yaxşı işlər görməklə yanaşı, mən müsəlmanam deyin, bu ilə kifayətlənin. Tarix boyu müsəlmanları parçalayanlar çox asanlıqla həmin o vasitədən istifadə edərək onları parçalayıblar. Firqələr, məzhəblər, təriqətlər və s. Halbuki bunların heç biri İslamın ilk dönəmində yox idi. Nə Peyğəmbər sallallahu aleyhi və sələmin zamanında, nə Əbu Bakr və Ömər radiyallahu anhın xilafəti dövründə. Bilirsiniz, ilk dəfə firqələr Osman radiyallahu anhın xilafəti dövründə meydana gəlir. Xavarizlər, sonra qədərilər, sonra Əliyə ilah deyənlər, sonra cəhmilər, rafizlər və s. Beləcə, İslam ümməti getdiysə, daha çox qollara bölünüb, parçalanıb. Lakin hər zaman, hər əsrdə haqq yolda olan, yalnız mən müsəlmanam deyən və heç kəsə xor baxmayan hamısını, bütün müsəlmanları özünə qardaş sayan müsəlmanlar olub, bundan sonra da qiyamətə qədər ümid edirəm ki, olacaq. Qiyamət günü həmin o müsəlmanlara, kim ki deyir, mən müsəlmanam, heç bir firqədən, heç bir məzhəbdən, heç bir təriqətdən deyiləm, bütün müsəlmanları da qardaş sayıram. O müsəlmanlara aləmlərin Rəbbi olan Allah görün nə buyuracaq. Qiyamət günü cənnətin qapısında görün nə buyuracaq. Zuxruf surəsi 68, 69, 70-ci ayələrdir. Ey qullarım, bu gün sizə heç bir qorxu yoxdur və siz kədərlənməyəcəksiniz. Niyə? Niyəsi var?
siz ayələrimizə iman gətirmisiniz və müsəlman olmuşsunuz. Siz də ailələrinizlə bir yerdə cənnətə daxil olun. Bu söz dinini firqələrə bölənlərə deyilməyəcək. Dinini firqələrə bölənlər aqibəti nə olacaq? Hədisə baxın. Peyğəmbər sallallahu əleyhi və səlləm səhabələrinə deyir ki, mən qiyamət günü qardaşlarımı hovuzun yanına çağıracaq. Mənimlə hovuzumun yanında olsunlar. Orada həşr olunsunlar. Sahabələr deyirsən, qardaşlarını necə tanıyacaqsan? Onlar səndən sonra dünyaya gələcək. Onları hələ görməmişsən. Deyir, onların dəstəmaz aldığı əzalar nur saçacaq. Demək, namaz qılanlar, namaz qılanları hovuzun yanına çağıracaq. Amma hər namaz qılan o hovuzun yanına gələ bilməyəcək. O hovuzun qarşısında mələklər duracaq və bir çox namaz qılanları qovacaq arxaya. Rasulullah sallallahu aleyhi ve sellem deyəcək ki, ey Rəbbim, bunlar da mənim ümmətimdir. Onlar da namaz qılıb, başını səcdəyə qoyub. Onda ona cavab olaraq deyiləcək, sən bilmirsən onlar səndən sonra dinə nə əlavələr etdilər? Sənin gətirdiyin dini necə böldülər, firqələrə çevrildilər? Onda Rasulullah sallallahu aleyhi ve sellem deyəcək, ey Rəbbim, onları məndən uzaq elə, uzaq. Əgər qiyamət günü Peyğəmbər sallallahu aleyhi ve sellemin hovuzundan uzaqlaşdırılmağımızı istəmiriksə, heç bir firqəyə qoşulmamalı, heç bir təriqətə qoşulmamalı. Yalnız müsəlman deyib, bütün müsəlmanları sevməli, mehriban olmalı, bir cəmaat olmalıyıq. O zaman Allah subhanahu aleyhi bizi sevəcək. Qiyamət günü də Peyğəmbər sallallahu aleyhi ve sellemin yanında olacaq. Dəlil həm Allahın və Rəsulunun bizi sevməsinə sallallahu aleyhi ve sellem. Həm də əksinə. Dəlil. Biz yalnız dəlillə danışırıq. Boşu-boşuna danışmırıq. Deməli, Ən-Nisa surəsi, üzr istəyirəm, Ət-Tövbə surəsi 100-cü ayə. وَالسَّابِقُونَ الْأَوَّلُونَ مِنَ الْمُهَاجِرِينَ وَالْأَنْصَارِ وَالَّذِينَ اتَّبَعُوهُمْ بِإِحْسَانٍ رَضِيَ اللَّهُ عَنْهُمْ وَرَضُوا عَنْهُ وَأَعَدَّ لَهُمْ جَنَّاتٍ تَجْرِي تَحْتِهَا الْأَنْهَارُ خَالِدِينَ فِيهَا أَبَدًا وَذَلِكَ الْفَوْزُ الْعَظِيمُ. Dində hamıdan əvvəl İslamı qəbul edən mühacirlərə və ənsara bunlar %100 cənnətlikdir. Həmçinin onların yolunu tutub gedənlərə, yəni firqə-firqə olmayan, onlar kimi bir cəmaat olan, mən müsəlmanam deyib kifayətlənən, müsəlmanların hamısını sevən möminlərə gəlincə, Allah onlardan razıdır, onlar da Allahdan razıdırlar. Allah onlar üçün ağacları altından axan, çaylar axan cənnət bağları hazırlayıb. Onlar orada əbədi qalacaqlar. Bu, böyük uğurdur. Cənnət bağlarını kim üçün hazırlayıb Allah Taala? Kimdən razıdır? Mühacir və ənsardan və ancaq onların yolu ilə gedənlərdən. Onların yolu nədir? Onların yolu bir yoldur. Mən müsəlmanam deyib, kənara çıxmayıblar o yoldan. Mən müsəlmanam deyib, o yoldan kənara çıxmayıblar. O biri ayəni deyəcəm, bunun tam əksi olanı. Bir dənə hədisi deyim. Peyğəmbər sallallahu aleyhi ve sellemin zamanında Rasulullah sallallahu aleyhi ve sellem evdə oturub, birdən səs-küy eşidir. Çəkişmə, münaqişə səsi eşidir. Bayra çıxır ki, iki dənə sahabə durub üzbəyüz, münaqişə edir. Az qala əlbəyəxə olsunlar. Biri deyir, mən mühacirəm, səndən üstünəm, fəzilətliyəm. O biri deyir, mən də ənsaram, səndən üstünəm. Mən mühacirəm, 13 il səndən əvvəl İslamı qəbul eləmişəm. Hicrət eləmişəm, Allah məndən daha çox razıdır, səndən üstünəm. O biri də deyir ki, sizi qovmuşdular yurdunuzdan, biz sizə sığınacaq verdik. Biz dəstək verdik. Siz cəmi 73 nəfər idiniz, biz 1000 nəfər sizə qoşulduq və İslamı gücləndirdik. Mübahisə düşüb bunların arasında. Bayaqki ayədə qeyd elədim, mühacir də, ənsar da Allah onlardan razıdır və cənnətə hazırdır, düzdür, elədir.
Amma gör bu mühacirlə ənsara Peyğəmbər sallallahu aleyhi ve sellem nə deyir? Bayra çıxır, deyir ki, mən sizin aranızda olduğum halda siz cahilcəsinə mübahisə edirsiniz, tövbə eləməsəsiniz, cəhənnəmli olacaqsınız. Və Rasulullah sallallahu aleyhi ve sellemin yanında olan sahabələrdən biri, yanılmıramsa Ömər ibn Xattab radiyallahu anh, deyir ki, ya Rasulullah, namaz qılırlar, zəkat verirlər, oruz tuturlar, cəhənnəmli olacaqlar. Deyir, bəli, kim bu dini böləcəksə firqəyə, cəhənnəmli olacaq. Dəlil, Ən-Nisa surəsi 115-ci ayə. وَمَنْ يُشَاقِقِ الرَّسُولَ مِنْ بَعْدِ مَا تَبَيَّنَ لَهُ الْهُدَى وَيَتَّبِي غَيْرَ سَبِيلِ الْمُؤْمِنِينَ نُوَلِّهِ مَا تَوَلَّ وَنُسْلِهِ جَهَنَّمَ وَسَاءَتْ مَصِيرًا. Kim Rasulullah sallallahu aleyhi ve sellemin yolunun hansı yol olduğunu biləndən sonra, yəni müsəlmançılıq, bütün dəlillər Quran və hədisdə ona dəlalət edir. Bu yolun nə olduğunu biləndən sonra açıq aydın dəlil gəlir ki, müsəlman olmalısan, firqələrə bölünməməlisən. Bu dəlilləri bildikdən sonra ondan üz çevirib möminlərdən, yəni mühacir, ənsar və onların yolunu gedənlərdən başqasının yolu ilə getsə, biz onu həmin yola yönəldərik. Firqə başçısı olmaq istəyirsən, səni firqə başçısı edərik. Amma axırı nə olacaq? وَنُسْلِهِ جَهَنَّمَ وَسَاءَتْ مَصِيرًا. Ayənin axırı budur. Biz onu cəhənnəmdə yandırarıq. Ora necə də pis yerdir. İndi baxın, görün, dünyanın hər yerində nə qədər firqələr, nə qədər başçılar əmələ gəlib. Hər kəs öz tərəfinə çəkməyə çalışır. Mən yaxşıyam, mənim tərəfimdəkilər yaxşıdır, o biri tərəfdəkilər pisdir. Onlardan uzaq durun. Yuxarıdan aşağı baxara, ona salam vermə. Belə müsəlmançılıq olar. Halbuki Peyğəmbər sallallahu aleyhi ve sellem deyir ki, iman gətirməyincə cənnətə girə bilməzsiniz. Qardaş olmayınca iman gətirmiş olmazsınız. Sizə elə bir şey öyrədimmi ki, onu etdikdə qardaş olasınız, mehriban olasınız, bir cəmaat olasınız, hamınız müsəlman olasınız, bir-birinizə salam verin. Əmr edir. Və sən bu əmrə necə müxalif ola bilərsən, deyə bilərsən ki, filan kəs xoşuma gəlmir, ona salam verməyin. Bu haqqı ancaq, yəni buna ancaq və ancaq Peyğəmbər sallallahu aleyhi və səlləm və onun səviyyəsində hökm verməyə haqqı çatan, cürəti çatan Qazılar Şurası, alimlərin birliyi verə bilər. Alimlər toplumu birləşib, araşdırıb, sonra deyə bilər ki, filan kəs rafizidir, məsələn, qədəridir, xaricidir və s. Ondan salamı kəsir. Buna alimlər edə bilər. Yoxsa o çayxanaya toplaşıb, ağlına gələn halda öz nəfsinin istəyi ilə kimləri isə müzakirə eləyib, ondan salamı kəs, bundan uzaq ol və s. Bu müsəlmançılıq deyil, bu bədbəxtçilikdir. Dünyada olan müsəlmanları bu günə gətirib çıxaran, rəzil edən bədbəxtçilik. Bayaq qeyd etdim ki, Peyğəmbər sallallahu aleyhi və sələmin zamanında müsəlmanam deyəndən başqası yox idi. Elə bir sahabəyə rast gəlmişsiniz, desin ki, mən Əbu Bəkirçiyəm, Öməriyəm, Osmaniyəm, Ələviyəm, nə bilim, Abbasiyəm və s. Görmüşsünüz elə bir şey? Halbuki ən fəzilətli insanlar olar idi, kimsə özünə təriqət, başçı seçməli olsaydı, elə onları seçərdi. Deyərdi, mən onun yolundayım. Elə deməyiblərsə, ondan sonra niyə kimsə cürət edib desin ki, mən filan məzhəbdənəm, filan firqədənəm, filan təriqətdənəm. Məzhəbdə olmaq istəyirsənsə, ged o. Yəni, o məzhəbin fikrini öyrən. Amma məzhəbçi olma, təqlidçi olma, təəssübkeşli eləmə. O zaman firqələrə bölürsən insanları. Əvvəl sahabələr başqa cür olub, sonra isə Allahın qədəridir bu da. Müsəlmanlar öz
savadsızlıqları ucubatından bu günə gəlib çıxıblar. Və bunu Peyğəmbər sallallahu əleyhi və səlləm əvvəlcədən xəbər verir. Bu da Peyğəmbər sallallahu əleyhi və səlləmin həqiqətən də Allahın peyğəmbəri olmağına dəlalət edir. Möcüzədir bu. Deyir ki, mənim ümmətim 73 firqəyə bölünəcək. 73 simvolik rəqəmdir. Simvolik rəqəmdir. Və əsas firqələr 73-dür. Lakin firqələrdən qollar çıxır. Məsələn, elə ölkə var ki, mən bildiyimə görə orada 86 təriqət var. Bir ölkədə 86 təriqət. Gör, nə qədər ölkələr var və həmin ölkələrdə nə qədər təriqətlər, firqələr və s. Bunlar hamısı qiyamət günü Allah qarşısında cavab verəcək. Onda sahabələr deyir ki, ya Rasulullah, bəs o 73-ün içində cənnətə gedən bir doğru yolda olan o bir firqə, Allahın firqəsi adlanır o, bu firqə. Allahın firqəsi. Kimlərdir onlar? Diqqət edin sahabələr, gör necə xeyirə hərisdirlər. İstəyirlər ki, həmin o düz yolda gedənlərdən olsunlar və cənnətə getsinlər. Peyğəmbər sallallahu əleyhi və səlləm nə deyir? Mənim və sahabələrimin yolunu tutub gedənlər. Mənim və sahabələrimin yolunu tutub gedənlər. Peyğəmbər sallallahu əleyhi və səlləm və onun sahabələri necə olub? Bayaq dedim sizə, mən müsəlmanam deyib, o ilə kifayətləniblər. Peyğəmbərin mən müsəlmanam deyməsi Quranda təsdiqini tapıb. Ayəni oxudum sizə. Sahabələr də həmçinin. Elə bir sahabə yoxdur ki, özünə başqa bir ad götürsün. İndi onlardan sonra gələnlər, özlərinə o adları götürənlər ya Peyğəmbər sallallahu aleyhi və səlləmdən və sahabələrindən də ağıllıdırlar, ya da bilərəkdən onlara qarşı çıxırlar. İkisindən biridir. Ya da peşman olub tövbə eləsinlər və desinlər ki, mən müsəlmanam, heç kəsdə də işim yoxdur. Hamımız mehriban olaq. Bir məsciddə bütün təriqətlər eyni vaxtda namaz qıla bilər. Məkkədə bunu müşahidə edirsiniz, elədir. Məkkədə onlar hamısı bir yerdə namaz qılırsa, Kəbənin ətrafında. Mədinədə Peyğəmbər sallallahu aleyhi və sələmin məscidində eyni vaxtda hamısı bir yerdə namaz qılırsa, bəs niyə dünyanın bir çox yerlərində, məscidlərdə o firqələr arasında görürsən ki, çaxnaşma düşür. Bəzi yerlərdə sünnilərdir, şiyələr məscidə gəlməsin. Bəzi yerlərdə də şiyələrdir, sünnilər bu məscidə gəlməsin. Bu məscid Allahın evidir sən, atanın, babanın evi deyil ki, deyəsən ki, bura heç kəs gəlməsin. Hətta özünüz bəlkə müşahidə eləmişsiniz. İnternetdə göstərirlər ki, namaz qılır. Biri bir məzhəbdəndir, amini bəşdən demir. O biri məzhəbdəndir, amini bəşdən deyir. Namazın içində həmin adama yumruqla vurur, amin dediyinə görə. Cəhalətə baxın. Bu səviyyəyə gəlib çatmamaq üçün mən müsəlmanam deyib kifayətlənmək lazımdır. O əlini belə qoyur, bu əlini elə qoyur, o amin deyir, bu demir. Bunu gətirib ədavətə, düşmənçiliyə çıxarmaq lazım deyil. Rəbbimiz Allahdır, dinimiz İslamdır, kitabımız Qurandır, qibləmiz Kəbədir, Peyğəmbərimiz də Muhammed sallallahu aleyhi ve sellemdir. Bu əsas olmalıdır bizdə. Bu əsası da 15 əsr bundan əvvəl Peyğəmbər sallallahu aleyhi ve sellem bir gün sahabələrindən birinə deyir ki, qalx, cəmaata bir nəsihət elə. Sahabə qalxır ayağa, elə sözlər deyir ki, Rasulullah sallallahu aleyhi ve sellem xoşuna gəlmir. Deyir, otur, bir də belə söz danışma. Sənin bu danışığın cəmaatın parçalanmasına səbəb ola bilər. İkincisini ayağa qaldırır, o da nəsə deyir, deyir, otur, o da xoşuna gəlmir. Nəhayət, Abdullah ibn Məsud radiyallahu anhını qaldırır. İslamı qəbul edən 6-cı sahabədir. Abdullah ibn Məsud radiyallahu anhını qısa, konkret, nəsiyyət edir. Bu nəsiyyət hər bir müsəlmanın qulağında sırğa olmalıdır. Deyir, ay cəmat, Rəbbimiz Allahdır, dinimiz İslamdır, kitabımız Qurandır, qibləmiz Kəbədir, Peyğəmbərimiz də Muhammed sallallahu aleyhi və səlləmdir. Allah və Rəsulu sallallahu aleyhi və səlləm nədən razıdır? Razıyıq. Nəyə nifrət edir? Nifrət edirik. Nəsiyyətə diqqət etdinizmi? Bu nəsiyyətə diqqət edən, bu nəsiyyəti qulağında sırğa edən hər bir müsəlman buna əməl eləsə,
müsəlmanlar arasında birlik olar, bir cəmaat olarlar. Və bu nəsihəti Peyğəmbər sallallahu əleyhi və səlləm o qədər bəyənir ki, deyir ki, İbn Ummu Abd doğru söylədi. İbn Ummu Abd İbn Məsudun ləqəbidir. Peyğəmbər sallallahu əleyhi və səlləm özü verib o ləqəbi. İbn Ummu Abd doğru söylədi. Əsas yeri gəlir hədisin. İbn Ummu Abd nədən razıdırsa biz də razıyıq. Nəyə nifrət edirsə biz də nifrət edirik. Onun dediyi nəsihəti təsdiqləyir. Fikir verin, əziz qardaşlar. Hamımız müsəlmana qutardı. Özünə başqa ad götürüb, digərlərinə nifrət edənlərin vay halına. İndiyə qədər biz müxtəlif adlar eşidirdik tarix kitablarını oxuyanda. Lakin son dövrlərdə elə qəribə adlar çıxdı meydana ki, deyirsən, bu adları əgər o dövrdə alimlər eşitsəydi, hönkür-hönkür ağlayardılar. Həddadi, Mümeyyi, Mədxali, nə bilim nə? Bu nə deməkdir? Mən müsəlmanın deyib kifayətlənmək lazımdır. Və bu firqə və bu parçalanma o dərəcəyə gətirib çıxarır ki, sonra görürsən ki, Allahın evində ən xeyirli, bərəkətli olan yerdə, mübarək yerdə müsəlman müsəlmana salam vermir. Şeytan gör, hara qədər gəlib çatır. Allahın evinə qədər, o içəriyə qədər daxil olub və içəridə parçalayıb. Böyük alimlərdən birini misal çəkəcəm sizə. O da Əbu Hənifədir, rahimahullah, Nu'man ibn Thabit. Niyə onu misal çəkirəm? Başqalarını da misal çəkə bilərəm. Yeryüzündə əksəriyyət Hənəfi məzhəbindədir və məzhəb olaraq fəxr eləyir. Bir çoxları da təəssüf keçdi edərək digərlərinə yuxarıdan aşağı baxır, onları bəyənmir, hətta bəziləri ədavət aparır. Vay onların alına. Heyif Əbu Hənifənin dəvətindən ki, o dəvətin məğzini anlamayıblar. Dəvəti anlamayıb və imam saydıqları insandan layiqincə örnək götürməyiblər. İndi deyəcəm, baxın. Hənəfi kitablarından bunu nəql etmişəm. Hənəfilərin kitabından. Əbu Hənifə rahimahullah deyir ki, mən Məkkədə Ata ibn Əbi Rabaha rast gəldim. Ata ibn Əbi Rabah böyük tabiinlərdəndir. Abdullah ibn Məsudun, üzr istəyirəm. Abdullah ibn Abbasın radiyallahu anhmanın ən yaxşı tələbələrindən biridir. Ondan bir məsələ barədə soruşdum. Fikir ver, tələbə müəllimə, şeyxə sual verir. Bir hansısa bir fikri məsələdən soruşur. O soruşdu, sən kimlərdənsən? İbrət var ha bu rəvayətdə, diqqət edin. Sən kimlərdənsən? Mən Kufə əhlindənəm, deyə cavab verdim. Kufə əhli bir qismi İmam Hüseyn radiyallahu anhumaya xəyanət elədi. O, onun qətlə yetirilməsinə bais oldu. Ata ibn Əbi Rabaha da bu çox təsir eləyib. Bilmək istəyir ki, Əbu Hənifədə həmin o Kufədəki satqınlardan, xainlərdən, xavaricilərdəndir, yoxsa yox. Bunu bilmək istəyir. Deyir ki, Ata ibn Əbi Rabah sual verir. Deyir, sən özlərinin dinini firqələrə bölən kimsələrin diyarındansan, sən də onlardansan, sual verir. Əbu Hənifə rahimahullah deyir ki, mən o diyardanam. Ata radiyallahu rahimahullah bir də sual verir. Sən o dediyim cəmaatdansan, firqələrə bölünən, o firqələrdən birindənsən, onu demək istəyir. Gör, nə cavab verir? Əsas bu yeridir. Əbu Hənifə rahimahullahın cavabı hənəfilərin hamısına ibrət olmalıdır. Mən dedim, mən sələfləri söyməyən, qədərə iman gətirən və böyük günah sahibini kafir saymayan cəmaatdanam. Allahu Akbar. Əhli sünnə və cəma. Demək istəyir ki, mən müsəlmanam. Heç bir firqədən deyiləm. Nə sələflərə dil uzatmıram. Sələfləri söymürəm.
İndi dünyanın hər yerində bilirsiniz də sələflər necə söyləyirlər. Heç bilmirlər sələf nə deməkdir. Nə qədəri inkar eləmirəm. Nə də xavariz deyiləm. Buna Əbu Hənifə deyir, rahimahullah. Əta ibn-i Əbu Rabah da deyir ki, bu etiqaddan möhkəm sarıl. Və cəmaat olmaq üçün belə olmaq lazımdır. Onda bir cəmaat ola bilərik. Biz Peyğəmbər sallallahu aleyhi ve sellem vaxtında olduğu kimi bir cəmaat olmaq istəyiriksə, bayaq dedim, o firqələrdən uzaq durmalıyıq. İndi əsas məsələyə gəlirəm. Xəstəliyi bilmək lazımdır ki, onun müalicəsini tapasın. Firqə olmaq, firqələrə qoşulmaq, digərlərinə xor baxmaq, bu hamısı xəstəlikdir, qəlb xəstəliyi. Bunu təmizləmək lazımdır. Bu xəstəliyin meydana gəlməsinin səbəbini öyrənmək, bilmək lazımdır ki, o xəstəliyi müalicə edə bilək. Xəstəliyin meydana gəlməsinin səbəbi ancaq nədir? Bidət. Bu qabı görürsünüz. Bu qab ağzına kimi su ilə dolu olsa, artıq bura su tökməyə ehtiyac olmayacaq. Elədir? O nə deməkdir? Nə demək istəyirəm mən? Əl-yəvmə əkməltu ləkum dinəkum və ətməmtu əleykum ni'məti və rəditumu ləkumul isləmə dinə. Bu gün mən sizin dininizi tamamladım. İslamı sizin üçün bir din olaraq bəyənib seçdim. Yəni, bu dinə sonradan əlavə eləmək olmaz. Peyğəmbər sallallahu aleyhi ve sellem deyir ki, Mən əhdəsə fi əmrinə mə ləysə minhu fəhüvə rad. Kim bu gətirdiyimiz dinə nəsə əlavə eləsə, rədd edilir. O bir rəvayətdə deyir ki, Mən amilə amilə ləysə aleyhə əmrinə fəhüvə rad. Kim bizim əməlimizə oxşamayan bir əməli etsə, rədd edilir. Hər iki hədis səhih Müslimdədir. Və ən təhlükəlisi, Mən rəqibə ən sünnəti. Bu kamil dindən kənara çıxan, Bunu bəyənməyib, özünə firqə düzəldən. Mən rəqibən sünnəti fələysə minni. Məndən deyil. Ən qorxulusu budur. Bu, qabı dolu sudur. Əgər içinə balaca bir nəcis atsan, onun ağırlığından su daşacaq da qırağa deyil. Nəcis də içində qalacaq. O bidət elədir. O bidəti qarışdırdılar təmiz, paç suya. Suyun bir hissəsi getdi, Yerdə qaldı o bidət və kənardan ona baxan elə bilir ki, o nəcis də sünnədir. O nəcis də sünnədir elə bilir. Gedir qəbirdən övlad istəyir. Yura, bu da dindəndir, bu da sünnədir. Peyğəmbər s.ə.v. sünnəsi. Kənara dağılan su ki var, həqiqi İslam dini kənara dağılır. O kənarda olan deyir ki, bu bidətdir ən azı. Yəni gedib orada durub Allahdan istəyirsənsə bidətdir. Lakin orada durub, qəbirdəkindən istəyirsənsə, yaxud onu vasitə edirsənsə, bu şirk küfürdür. Sənə belə baxır ki, bu nə danışır? Dədə-babalarımız belə eləyir. Yaşadığımız yerdəki 90% insanlar belə edir. Bu necə şirk küfür, bidəyət ola bilər? Sən bidəyətçisən, sən vahabisən, sən nə bilim, nəsən, nə isə dinə əlavə eləmək istəyirsən. Amma həmin adam Quranı oxusa, görsə ki, dediklərim hamısı Quranda var, şirkdir, küfürdür, ən azı bidətdir, o başa düşəcək ki, o yanlış yoldadır. Vallahi ki, mən elə bir adam tanımıram ki, əvvəlcə haqq yolda olan müsəlmanlara nifrət eləsin, sonra gedib Quranı oxuyub haqq yola gəlməsin. Elə bir adam tanımıram. Peyğəmbər sallallahu aleyhi ve sellem görün nə deyir? Dində bidət edənə, və bidətçiyə dəstək verənə Allah lənət eləsin. Görün, nə cür qorxuludur bu? Əgər mən sabah durub desəm ki, ay filan kəs, filan kəs filan məzhəbdəndir, ona salam vermə. Ondan uzaqdır, o hənəfidir. Nə bilim, şafiidir və s. Lənət gəlir mənə. Bu dünyada nə qədər belə insanlar var, bu lənətə məruz qalır. Lənətə məruz qalan insanlar da İzzətli ola bilərmi? Allah-u Teala onları birləşdirə bilərmi? Əlbəttə ki, yox. Bidətlərdən uzaqlaşıb sünnəyə qayıtmaq lazımdır. Peyğəmbər sallallahu aleyhi ve sellemin yoluna. Bidətlə gedənlər, bidət edənlər, cəmaatı firqələrə bölənlər lənətdən başqa nə qazanırlar? Diqqət edin. Qoy onlar qiyamət günü öz günahlarının hamısını və
nadanlıqları üzündən azdırdıqları kəslərin günahlarını daşısınlar. Deməli, kim bir bidət edirsə, insanları bölürsə firqələrə, həm özü günah qazanır, həm də arxasınca apardığı o toplumun günahını qazanır. O qədər də günah qazanır. Çünki yoldan, haqq yoldan onları o saptırır. Yəni, mən bunu loğru dildə desəm, indiki dövrdə həmin adamlar özləri üçün hizb yaradıb, yəni mafiya yaradıb. Bu, müsəlmancılıq deyil. Yəni, mən düzəm, başqa hamısı səhvdir. Mənim dediyimə də qarşı çıxan hamı səhvdir. Belə İslam olmur. Hədisdə də Peyğəmbər sallallahu əleyhi və səlləm deyir ki, kim İslam dininə yenilik gətirsə, insanları ona təhrik etsə, o günahı və o əməli edənlərin günahı qədər günah qazanır. Demək, firqələrin hamısından uzaqlaşıb, bir cəmaat olmaq lazımdır, bir-birini sevmək lazımdır. Bir-birini sevəndə nə baş verəcək? Allah subhanahu teala qüdsə hədisdə deyir ki, qiyamət günü, deyəcək ki, daha doğrusu, hanı mənim xatirimə bir-birini sevənlər? Fikir verirsinizmi? Yəni, o kəslər ki, bu dünyada hərə bir firqədən olub, biri o birinə nifrət edibsə, deməli, o dünyada bir-birini sevənlərin dəstəsində o toplumun içində olmayacaqlar məhşərdə. Hanı bir-birinə, mənim xatirimə bir-birini sevənlər? Hamısı qabağa çıxacaq. Və Allah Taala onları nurdan olan minbərlərin üstlərinə yerləşdirəcək. Peyğəmbərlər, siddiqlər və şəhidlər onlara qibdə edəcək. Bir-birini Allah rizası üçün sevdiklərinə görə. Sahabələr bu hədisləri yaxşı bilirdilər. Ona görə bir-birini Allah rizası üçün sevirdilər. Heç biri bir-birinə nifrət eləmirdi. Aralarına incilik düşən kimi dərhal gedib aralarını düzəldirdilər. Çünki Allah Taala Quranda deyir: "Fəttəqullah və əslihu zəta beynikum." Allahdan qorxun və öz aranızda olan münasibəti düzəldin. O bir ayədə deyir: "Vəhtəsimu bihablillahi cəmiən və la təfərraqu." Allahın dinindən möhkəm yapışın. Hamılıqla cəmaət olun, parçalanmayın. Sahabilər bunu yaxşı bilirdilər. Bizim üçün ən gözəl nümunələrdən biri bu ümmətin ən fəzilətli iki böyük sahabəsi Əbu Bakr və Ömər radiyallahu anhuma. Aralarında incilik olur. Əbu Bakr radiyallahu anhuma nə isə bir sərt söz deyir Ömər radiyallahu anhuma. O da qalxır məclisdən üzün çevirir gedir. Əbu Bakr radiyallahu anhuma nə qədər onu çağırırsa arxadan ki, halallıq alsın, o fikir vermir ona. İncir gedir. Evə gedir. Əbu Bakr radiyallahu anhuma bilir ki, onun arxasınca getsə evə, o qapını açmayacaq. Və o ilə danışmayacaq. Bərk inciyib. Bir nəfər bunu həll edə bilər. O da Allahın Rasulu sallallahu aleyhi ve sellem. Tez gedir onun yanına. Baxın, bu məclisdən gedir onun yanına. Ömər radiyallahu anhuma evə çatır, evdə peşman olur. Tez çıxır evdən o da onun yanına ki, ancaq o birləşdirə bilər onları, barışdıra bilər. Aranızda ixtilaf olanda axsaqqalların yanına gedin, böyüklərin yanına gedin, barışdırsın sizi. Əbu Bakr daha tez çatır. Çatan kimi deyir, ya Rasulullah, günah məndədir. Fikir ver, subhanallah, necə təvazökardır. Xahiş edirəm, məni o ilə barışdırasan. Mən ona dedim, halallıq ver, üzünü çevirdi, getdi, mənə halallıq vermədi. Ömər radiyallahu anh da gəlir ki, desin ki, barışdır o ilə mənə. Peyğəmbər salım qəzəbli olduğunu görür, deyir, ya Rasulullah. Başa düşür ki, ona qəzəblənib halallıq vermədiyinə görə. Deyir, ya Rasulullah, günah məndədir, mənəm səhv eləyən. Halallıq verirəm, barışdır bizi. Səhv Əbu Bakırdadır, radiyallahu anhu da. Bu oyununa götürür səhvi ki, mənəm səhv. O da deyir, yox, mənəm səhv. Əbu Bakır radiyallahu anhu diz sökür Peyğəmbər s.ə.v. qabağında, qucaqlayır ayaqlarını, deyir, ya Rasulullah, səhv məndədir. Bax, qabaq, bir-birini ötüşürlər, xeyirxaq işdə ki, biri o birindən qabaq desin ki, məndədir günah. Qoy, mənə Allah bağışlasın. Ömər radiyallahu anhu da diz sökür, qucaqlayır, yox, mənəm səhv. Peyğəmbər s.ə.v. ikisini də barışdırır, ikisi də bir-birinə halallıq verir və qardaş olurlar. Var belə qardaşlıq indi. Özü qardaşından inciyib ona düşmən olmağı bəs deyil. Onu sevən qardaşları da ona qarşı qaldırır. Onların qəlbində də nifrət oyadır. Onları da ona düşmən eləyir.
Bunun aqibəti nə olacaq? Beləsi qiyamət günü nə cavab verəcək? Allah hidayət versin. Başqa nə demək olar? Demək, bayaq bidətlərdən danışdım. Diqqət edin, möhtəşəm bir hədis tapmışam sizin üçün. Çoxlarınız bunu birinci dəfə də işitəcək. Səhih hədisdir. Peyğəmbər sallallahu əleyhi və səlləm deyir ki, məndən əvvəl elə bir peyğəmbər olmayıb ki, ona öz ümmətini özlərinin xeyrinə olan işlərə yönətmək, ha belə onları özlərinin zərərinə olan işlərdən çəkindirmək buyurulmasın. Yəni, hər bir peyğəmbər gəlib, öz ümmətini ancaq xeyirli işlərə yönəldib və pis əməllərdən çəkindirib. Həmçinin Peyğəmbərimiz sallallahu aleyhi ve sellemdir. İndi görün, nə deyir? Bu ümmətin əvvəlinciləri xeyrə nail oldu və xeyir üzərində qalacaq. Sahabələr, tabinlər və ətvəu təbin. Sonra nə olacaq? Dalı gəlir. Axırıncılarının içinə başına bəlalar gələcək. Onlar sizin, yəni sahabələrin, məqbul saymadığınız şəriətə müxalif olan əməlləri, yəni bidətləri gözəl əməl kimi qəbul edəcəklər. Görmürsünüz, bu dövrdə nələr baş verir? İnsanlar ağlına gələn əməli dindən hesab edir və bəh-bəh deyə-deyə o əməli yerinə yetirir və elə zənn edir ki, savab qazanacaq. Allah isə Quranda nə deyir? Qul, həl nünəbbiyukum bil əxsərinə əmələ əlləzinə dallə səyihum fil əyatid dünya və hum yəhsəbunə ənəhum yuhsinunə sunə. Deyir, sizə əməlləri baxımından ən çox ziyana uğrayanlar barədə xəbər verinmi? O kəslər ki, ibadətlə məşğuldur, elə bilir ki, savab qazanır. Lakin əməllərinin hamısı puç olur. Qorxulu deyil. Bütün günü əziyyət çək, ibadət elə, axırda da o ibadətin puç olsun. Niyə? Sünnəyə uyğun olmadığına görə. Yəni, Peyğəmbər sallallahu aleyhi ve sellemin dediyinə uyğun olmadığına görə. Deməli, sual çıxır meydana. O dövrdə var idi belə bir cəmaat. O cəmaatla bir yerdə olmaq çox asan idi. İndi yoxdur. O qədər çox firqələr var ki. İndi biz nəyiniyək? Nəyiniyək? Əsas odur, cavab. Xavaricilər deyir ki, filan məsciddə hənəfilərdir, maturidilərdir, o məsciddə getməyin. O birilər deyir ki, filan yerdə filan kəsdir, ora getməyin. Hər kəs bir cür özü üçün firqə yaradır. Bəs biz nəyiniyək? Biz, mən müsəlmanan deyib, cəmaatdan ayrılmaq istəməyənlər. Hüzeyfə ibn Əl-Yəmən radiyallahu anh deyir ki, ya Rasulullah, elə bir vaxt gələ bilərmi ki, bu din əvvəlki kimi olmasın? Rasulullah sallallahu aleyhi ve sellem deyir, bəli, elə bir zaman gələcək ki, həmin vaxt o qədər bidətlər meydana gələcək ki, cəhənnəmin qapısında durub ora dəvət edən dəvətçilər olacaq. Firqə başçıları. Hüzeyfə ibn Əl-Yəmən radiyallahu anh deyir ki, ya Rasulullah, o dövrə qədər yaşasaq birdən, biz nəyiniyək? Və bu dövrə gəlib çıxmışıq, nəyiniyək biz? Peyğəmbər sallallahu aleyhi ve sellem cavab verir. Cəmaatla bir yerdə olun. Və əmirə tabi olun. Cəmaatla bir yerdə, cəmaatdan uzaqlaşmaq olmaz. O cəmaatın içində istəyir Hənəfi, Şafi, Hanbəli, kim olur olsun, cəmaatdırsa, məsciddirsə, cümə namazı qılınırsa, get namazı qıl. Hətta o məsciddə heç kəs sənə salam verməsə, saqqalva görə, balağva görə, nə bilim nəyə görə, sən get Allahın rizasını qazanmaq üçün məsciddə namazı qıl. Elə bir hal ola bilər ki, məsciddən qovsunlar ki, bir də bu məsciddə gəlmə, sən vahabisən. Belə də ola bilər. Mən deyirəm, mən müsəlmanam, heç bir firqədən deyiləm. Zorla yapışdırırlar ki, yox, sən vahabisən. Belə şey olar.
Və əgər burada elhamdülillah əminamanlıq da, burada belə şey yoxdur Azərbaycanda. Azərbaycanımız elhamdülillah, elhamdülillah, elhamdülillah. Elə ölkələr var ki, orada həmin o dediklərimi saqqalı olan, balağı qısa olanları qovurlar məsciddən. Döyürlər ki, gəlmə bir də məscidə. Elə ölkələr var, ölkələrin adını çəkmək istəmirəm. Həmin yerdə müsəlman nə etməlidir? Peyğəmbər sallallahu əleyhi və səlləm deyir ki, onda çəkil təklikdə evində ancaq Quran və sünnəyə sarıl. Öz dinini yaşa və belə halda da bu dünyadan köç. Elhamdülillah ki, bizdə belə bir vəziyyət deyil. Bizdə əminəmanlıqdır. Bizdə o dərəcədə əminəmanlıqdır ki, bir məsciddə bütün təriqətlər, firqələr, sünnüsü, şiəsi hamısı bir yerdə namaz qılır. Allahın evidir. Onları oradan qova bilmərik. Mehriban bir cəmaat olmaq lazımdır. İndi sonda qısa olaraq 10 dənə gözəl əməlləri sadalayacağam. Qısa-qısa. Sonradan dinləyib bu dərsi qeyd eləyə bilərsiniz. Və bu dediklərimə əməl eləsəz, bunu mən demirəm, bunu Allah və onun Rəsulu deyir, sallallahu aleyhi ve sellem. Bir cəmaat olacaqsınız. 10 dənə gözəl əməl. Bir, cəmaatın olması üçün biz neynəsək də xeyri yoxdur. Xeyri yoxdur. Bütün dünyanın alimləri yığışsın. Xeyri yoxdur. Allah Subhanahu taala Quranda Peyğəmbər sallallahu əleyhi və səlləm deyir ki: "Ləu anfaqta ma fil ardı cəmiyan ma əlləfta beyne qulubihim." Sən yer üzündə olan var dövlətin hamısını xərcləsəydin, hədiyyə versəydin sahabelərə, onları qardaş edə bilməzdin. Qəlblərini birləşdirə bilməzdin. Onların qəlblərini kim birləşdirdi? Allah. Demək, Allaha dua eləməliyik ki, o qəlblər birləşsin. Yenidən qardaş olaq dünyanın hər yerində. Bunu da xüsusilə gecə namazında eləmək lazımdır. Duaların qəbul olunan gecənin son üçdə birində. Başqa vaxtlarda da eləyə bilərsiniz, amma niyə gecə namazına deyirəm? Çünki gecə namazına çoxlarınız çox güman ki, qalxmır. İkincisi, Allahdan bağışlama diləməkdir. Müsəlmanlar gərək səhər, axşam, necə ki, Rasulullah s.a.v. gündə 100 dəfə əstəğfurullah və tövbə edirdi, Allahdan bağışlanma diləsinlər ki, Allah onların günahlarını bağışlasın və bir cəmaat olmağa onları müvəffəq eləsin. Üçüncüsü, Allahın və onun Rasulunun sallallahu aleyhi və sələmin və sahabələrin yeşdil rəyi olan məsələlərdən kənara çıxmasın. Onda bir cəmaat olacaqlar. Mənim şeyxim belə deyir, müştəhidim elə deyir, filan kəs belə deyir. Mənim Rəbbim belə buyurur, mənim Rəsulum sallallahu aleyhi ve sellem belə deyir, sahabələr belə deyir. O zaman bir cəmaat ola bilərik. Dördüncüsü, nəfsini boğub, ən çətini də budur ya. Nəfsini boğub, barışmaq. Çətindir bu. Şəxsən mən öz payıma deyirəm. İllərdir məndən inciyən insanlarda xəbər göndərirəm ki, gəlin, barışaq. Mən artıq nəfsimi boğmuşam. Hər şeyi unuduram. Hər şeyi də bağışdıram, halallıq da verirəm. Gəlin, barışaq bir cəmaat olaq. Nəfsini boğa bilməyən, nəfsinə güc gələ bilməyən, təkəbbürlüyünə sığışdırmayan insanlar əgər barışmağa gəlmirsə, ona mən nə edə bilərəm? Allah onlara hidayət versin. Beşinci, ən əsas amillərdən də bu. Məşvərət etmək. Biz Allahın Rəsulundan sallallahu aleyhi ve sellemdən daha üstün ola bilmərik, daha ağıllı ola bilmərik. Allah Teala Rəsuluna sallallahu aleyhi ve sellemə deyir ki: "Və şəvirhum fil əmr." Sahabələrinlə məşvərət elə. Necə yəni, mən bir qərar vermək istəyirəm, məsələn üçün. Filan kəs pisdir, bidətçidir, onu yıxıb sürmək lazımdır. Ona düşmən olmaq lazımdır. Mən tək başına bu qərarı necə verə bilərəm? Alimlərlə, elm əhli ilə məşvərət etmədən, ittifaq etmədən, yekdil rəyə gəlmədən. Və problem bundadır. Allahın Rəsulu məşvərət edirdi. Sən kimsən məşvərətsiz ağlına gələn haqqında qərar verirsən, hökm çıxardırsan. Altıncısı, bir-birinin yaxşı işlərindən danışmaq. Vallahi ki, nə qədər ki, insanlar bir-birinin yaxşı əməllərindən danışırdı,
bir cemaat idilər. Bir-birini tərifləyirdilər. Elə ki, pisləməyə başladılar, Allah onları məhv elədi. Əndəlüsü misal çəkirəm sizə. 800 il orada İslam olub. Bilirsiniz, oranı kim fəth eləyib, İslamı kim gətirib ora. Tariq ibn Ziyad. Coğrafiya dərsində yəqin keçmişsiniz, Cəbəl Tariq boğazı. Hə? Qibraltarski zalif. Cəbəl Tariq, kimin adına da o Cəbəl? O dağ, Cəbəl dağ deməkdir. Tariqin adına da o Tariq, Cəbəl. Cəbəl Tariq. O fəth eləyib o diyarı. 800 il sonra müsəlmanlar orada rəzil olur. İndi diqqət edin. Cəbəl Tariq o boğazındakı fəth vaxtı Tariq ibn Ziyad ora gəlir gəmilərlə. Gəmilərdən enir müsəlmanlar. Və Tariq ibn Ziyad baxır ki, qarşı tərəfdə duran düşmənin sayı onlardan 4 dəfə çoxdur. Başa düşür ki, arxadakılar qaça bilər geriyə. Gəmiyə minib qaça bilər. Əmr edir gəmiləri yandırsınlar. Geriyə yol yoxdur. Və Allah s.ə. onları fəth nəsib edir. Bu adamın ancaq əlində bir qılınc qalxanı var idi. Başqa içində yox idi. 800 ildən sonra oradan qaçan sonuncu Əndəlüs xəlifəsi, qaçan, canını qurtaran, qaçır bir dağın təpəsinə qalxır, oradan yanan sarayına baxır və başlayır ağlamağa. Əynində qızıl saplarla tikilmiş xalat, başında qızıl tac, ayaqqabıları qızıldan, yəhər qızıldan. Yanında anası durub, baxır ki, oğlu ağlayır, deyir ki, bu sənin cəzandır. Allah səni cəzalandırıb. Bu diyarı fəth edən Tariq ibn Ziyad bir qılınc qalxanla gəldi, fəth elədi. 800 ildə insanlar ona rəhmət oxuyur. Sən bu görkəminlə rəzil oldun. Səbəbi nə idi? Səbəbi nə idi? Səhv eləmirəmsə, ya İbn Teymiyyə, ya İbn Qeyyim Rahiməhullah bunun kitabda danışır, gətirir bunu, bu tarixi hadisəni, deyir ki, kafirlər Əndəlusa gəlməmişdən əvvəl öz cəsuslarını göndərirdilər ki, yetsinlər, baxsınlar ki, müsəlmanların halı orada necədir. Əndəlusa yetmək olar yoxsa yox, hücum eləmək olar yoxsa yox. Hər dəfə göndərirlər, cəsuslar gəlir bazara. Bilirlər ki, məsciddə bunlar mehribandırlar. Bazarda baxım görün bulan halı necədir. Gəlir bazara, soruşur alma necədir, deyir 3 manat məsələn. Amma orada təzə bugün gətirilən alma var qardaşımda. Biraz baxadır 4 manata. Məsləhət də onu alasan, amma istəyirsən bunu da ala bilərsən. Hər ikisini tərifləyir. Fikir ver, bir-birlərini tərifləyirlər. O da gedir, qayıdır, onlara deyir ki, bazarda vəziyyət belədir, deyir, yox, hələ tezdir. Onlar mehribandırlar, onlara batmaq mümkün deyil. Nəhayət, axırıncı dəfə o cəsuslar gəlir bazara, görür və biri deyir ki, o pisdir, ondan alma, ancaq məndədir. Vallahi, mənim almam hamısından başa düşür ki, bunları artıq məhv eləmək vaxtı gəlib çatıb və darmadağın eləyirlər. A, səbəb budur. Yedincisi, bir-birinizin barəsində böhtanlar, şayələr, ittihamlar eşidəndə onu dəqiqləşdirin. Xüsusilə də elm əhli barədə. Allah s.ə. Quranda əmr edir. Ya eyyüələzinə əmənu, incəəkum fəsikum binəbəyin fətəbəyənu, əntusibu qovmən bicəhələtin, fətusbihu aləmə fəətum nədimin. Ey möminlər, ey iman gətirənlər, hər hansı bir xəbərçi gəlib sizə, qardaşınız barədə xəbər söyləyəndə, onun doğru olub-olmadığını yoxlayın. Yoxsa birisinə pisliyə edərsiniz, sonra da elədiyinizə peşman olarsınız. Mən gəlib sənə deyirəm ki, filan qardaş çox gözəl qardaşdır, ibadət əhlidir, əxlaqlıdır. Bunu yoxlamağa, dəqiqləşdirməyə ehtiyac yoxdur. Mən onu tərifləyirəm. Nə vaxt dəqiqləşdirirsən, mən sənə gəlib deyirəm ki, bu alçaqdır, şərəfsizdir, xaindir, nə bilim, nədir, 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 onu da araşdırırsan. Əmir buna gəlib. Onu araşdırmayıb, gözlü yumub, sənə o xəbəri deyənə inansan, sən də onun tayı olursan. Onu yaysan, sən də onunla bərabər nəmmam sayılırsan.
Və bilirsiniz, Peyğəmbər sallallahu aleyhi ve sellem deyir ki, nəmmam cənnətə girməyəcək. 8-ci, bir-birimizi güdməməliyik. Baxım görüm, bu haradasa büdürəsə, tez tutum onu, hər yerə yayım ki, bunu gözdən salım. Hətta gedim onun evinin içində axtarım görüm, arada bunun eyibləri var. Peyğəmbər sallallahu aleyhi ve sellem deyir ki, ey, dili ilə iman gətirib qəlbinə hələ iman girməyən kimsələr, qardaşlarınızın eyibini axtarmayın. Kim qardaşının eyibini axtarsa, Allah onun eyibini araşdırıb üzə çıxaracaq. Evinin içində olsa belə ifşa edəcək. Biz nə qədər görmüşük? O insanlar ki, qardaşlarını ittiham edib, onlara böhtan atıb, bir müddətdən sonra onların özləri rüsvay olub, rəzil olub. Öz eyibləri üzə çıxıb. Dəfələrlə bunu görmüşük. 9-cu, daim bir-birinizə tövsiyə edin yaxşılıqları. Daim yaxşı olmağı, xeyirli işləri tövsiyə edin. Pis işlərdən çəkindirin. Peyğəmbər sallallahu aleyhi ve sellem deyir ki, mömin mömin güzgüsüdür. Daim onun xətalarını bildirməlidir ona. Və nəhayət 10-cu, təvazökar olmaqdır. Bayaq dedim, nə qədər təvazökar olsanız, bir o qədər Allah sizi ucaldacaq, bütün dünya yığışıb sizi gözdən salmaq istəsə, heç nə eləyə bilməyəcəklər. Sonda, qardaşlar, incə bir məsələyə toxunacağım. Hətta Quran oxuyanlarınız bəlkə də buna heç diqqət yetirməyib. Allah subhanət əli Quran-ı kərimdə kitab əhlinə müraciət edir. Peyğəmbər sallallahu aleyhi ve sellem əmr edir, deyir, Quliyə əhləl kitab, ta'alu ilə kəlimətin səvan bəynə və bəynəkum, əllə nə'budu illə Allah, və lən nüşrikə bihi şeyən, və lə yəttəqdə bəduna bədən ərbabə min dün illə. Ey kitab əhli, gəlin bir cəmaat olaq. Qəribədir, kitab əhlinə deyir ki, gəl bir cəmaat olaq. İndiki Azərbaycanda olan dövlətin siyasətini görürsünüz. Kitab əhlini hamını bir qardaş eləmək istəyirlər. Yəni, hamı bir olsun, mehriban olsun, tolerantlıq və s. buna deyək. Hə? Bunun yolu var. Necə ki, Allah buyurur, elə olsa kitab əhli ilə müsəlmanlar hamısı bir yerdə qardaş olar. Elə olsa, ayədə deyildiyi kimi, ey kitab əhli, gəlin bir qardaş olaq. Bir kəlmə üzərində birləşək, tovhid kəlməsi. Yalnız Allaha ibadət edək, heç kəs ona şərik qoşmayaq. Biri-birimizi Rəbb qəbul etməyək, ilahiləşdirməyək. Kitab əhli kimi ilahiləşdirir, bilirsiniz də. İsa aleyhissalamı, Uzeyr aleyhissalamı. Rasulullah sallallahu aleyhi ve sellem də nə deyir? Üzr istəyirəm, Allah təala nə buyurur, əmr edir? Peyğəmbər sallallahu aleyhi ve sellem onlara nə desin? Ey kitab əhli, gəlin, tolerantlıq istəmirsiniz, istəmirsiniz bütün dinlər birləşsin, bir din olsun, mehriban olsun, qardaş olsun. Yolu budur, bunun başqa yolu yoxdur. Gəlin bir kəlmə üzərində, lə iləhə illallah, Allah şəriş qoşmayın, üç ilah ola bilməz. Allah, müqəddəs ruh, oğlu, belə şey ola bilməz. İlah təkdir. Üzeyir Allahın oğlu ola bilməz. Gəlin, bir kəlmə üzərində birləşək, Allah heç kəsi şərik qoşmayaq və biri-birimizi ilahiləşdirməyək. Bu nə deməkdir? Allah subhanət əli peyğəmbərlərə göndərib, onlara itaat etmək lazımdır. Peyğəmbərləri bəyənməyib, öz rahiblərini, din xadimlərini ilahiləşdirən kimsələr, bax, həmin bu ayəyə aiddir. O biri ayə bu ayəni açıqlayır. Fikir verin. İttəxəzü əhbərəhum və rubənəhum ərbəbə min dün illə. Onlar öz din xadimlərini, rahiblərini Allahdan başqa özlərinə Rəbb qəbul etdilər. Belə olduğu halda, əgər sən istəmirsənsə ki, o onlardan olasan, haqq yolda möhkəm olasan, nə etməlisən? Ayənin ardı gəlir. Fəin təvəlləv, əgər onlar istəməsələr, birləşsinlər sizi ilə. Bir, tövhid əhli olsun. İstəməsələr, onda nə inirsən? Fəin təvəllə fəqulu işhədu bi ənə muslimun. Əsas yeri də ayənin. Buna gətirirdim söhbəti. Onlar üst çevirsələr deyin ki, şahid olun ki, biz müsəlmanıq. Vəssalam.
hansısa firqədən, təriqətdən deyilik. Müsəlmanıq. Niyə bunu deyirsən? Çünki İsa aleyhissalamın zamanında olan tövhid əhli, həvarilər, İsa aleyhissalam onlara deyəndə ki, hansı biriniz mənimləsiz? Onlar dedilər ki, şahid ol ki, biz müsəlmanıq. Fikir ver, onlar da deyir, biz müsəlmanıq. Musa aleyhissalam öz qövmü ilə, yahudilərlə gəlir dənizin qırağına. Onlar deyəndə ki, Firavun artıq bizi aqlayacaq, bizi məhv eləyəcək. Deyir ki, əgər müsəlmansınızsa Allaha təvəkkül edin. Fikir verirsiniz, müsəlman. Yahudilər də, nəsranilər də, dünyanın hər yerində nə qədər özünə xristiyan, yahudi deyən var, qayıtsalar keçmişə görəcəklər ki, müsəlman olsalar hamısı mehriban olar, bir cəmaat olar. Yəni, Allaha şərik qoşmamaq və peyğəmbərlərin hamısını ən başda da Muhammed sallallahu aleyhi ve sellemi qəbul etmək. Onda Allah subhanahu aleyhi o adamdan dini qəbul edəcək. Əks halda Allah onu cəhənnəmli edəcək. İndi sual verirəm sizə. Peyğəmbər sallallahu aleyhi ve sellemin zamanında sahabələr bir cəmaat idi, müsəlman idi. Elə deyil. Sonra firqələrə bölündülər. Sonra firqə başçılarını ilahiləşdirdilər. Gəlib deyirsən ki, Peyğəmbər s.ə.v-in hədisi var, belə deyir. Hədis lazım deyil mənə. Ümumiyyətlə, hədis boş şeydir. Sonradan uydurulma bir şeydir. Şeyxim nə deyir, məzhəbim nə deyir, o mənim üçün qanundur. Hədis boş şeydir. Bəs hardan sən bilirsən ki, o şeyx 8-9 əsr bundan əvvəl dediyi doğrudan da o şeyx tərəfindən deyilib. Sonradan uydurulmayıb. Hə? Hədisə inanmırsan, hansısa tarixi kitaba inanırsan, bu gülməli daxı. Hədisə inanmaq zorundasan. Çünki Allah Subhanahu Quranda deyir ki, Ən-Nisa surəsinin 59-cu ayəsində: "Fəin tənəzatun fi şeyin fəruddu ilə Allah və Rasuli." Aranızda ixtilaf düşdü. Bir cəmaət idiniz, müsəlman idiniz. İxtilaf düşdü. Mən filan təriqətdənəm, sən filan firqədən. İxtilaf düşüb. Mən belə edirəm, mən əlimi belə qoyuram, mən əlimi qaldırıram, sən salırsan aşağı. Sən dəstəmazı belə alırsan. Mən ixtilaf düşüb aranızda. Nə etməlisən? Fəin tənəzatun fi şeyin, ixtilaf düşdü aranızda, fəruddu ilə Allah və Rasuli. Allaha və Rasuluna qaytarın. Allaha necə qaytarırıq? Kimsə Allahla danışa bilər? Qurana qaytarırıq da, elə deyil. Ona qayıdırıq, görək Quranda nə deyilir bu məsələ haqqında. Və Rasuluna qaytarın. Rasulullah salsan da yoxdur həyatda. Hara qayıdırıq? Hədislərə. Sən dilinlə, hədis boş şeydir deməklə bu ayəni inkar edirsən, ay bədbəxt. Ay Qur'ani. Və Allah Taala o qədər onları sapdırır ki, axırda Qur'ana da dil uzadır. Qur'ana da dil uzadır. Təsəvvür edin, deyir ki, bu nədir? İsa aleyhissalam beşikdə danışıb. Bu şeydir bu. Bu nədir? Musa aleyhissalam əsanı vurdu, dəniz ayrıldı. Bu da boş şeydir. Və ağlına gələn vəsvəsə ilə, şeytanın vəsvəsəsi ilə həmin ayələrə təfsir verir. Bədbəxt. Əlbəttə ki, bunun da səbəbi var. Bunun da səbəbini deyəcəm, bu da sizi heyrətə gətirəcək. Bu ilə də bu söhbətimə son qoyacam. Niyə o insanlar ki, əvvəl görürsən ki, mömindir, hətta bəziləri efirdə çıxır, şirki baltalayır, küfrü baltalayır, deyirsən ki, bu dəhşətdir, tovhid əhlidir, tovhidi müdafiə eləyir illərlə. Birdən-birə gəlir, ağıl çaşır, sapır haqq yoldan və deyir ki, hədislər boş şeydir. 5 il bundan əvvəl hədislə dəlil gətirirdi. İndi hədis boş şeydir. Bu sapmağın səbəbi var. Hər bir din xadimi, yəni elm əhli, bu ayədən ibrət götürməlidir. Hər bir elm əhlinə aiddir. Tamahkar, acgöz, dünya, tərəs, dinarın və dirhəmin qulu olan elm əhli. Diqqət edin. Allah subhanahu aleyhi görə nə deyir? Bir iman gətirənlər. Din alimlərindən və rahiblərdən çoxu insanların mallarını haqsız olaraq yiyir. Və onları Allahın yolundan saptırırlar. Ayədəki hikmətə bax, ha. Adam ola bilər əvvəl mömindir.
imanlıdır. Elə ki dünyaya meyil sayıldı, tamahkar. Başladı cəmaatı aldatmağa, dələduzluq eləməyə. Pulunu alır, qaytarmır. Din adı ilə pullarını yığır. Zəkat sədaqə adı ilə və s. Nə baş verir? Allah Taala onu necə cəzalandırır? Ayənin ardı gəlir. İnsanları haqq yoldan saptırırlar. Bu elə belə deyil. O vəziyyətə gəlib onun çatmasının səbəbi var, o da budur. Dünya malının həris olması. Peyğəmbər sallallahu əleyhi və səlləm deyir axı mənim ümmətim üçün ən çox qorxduğum nədir? Bir dünya malının həris olması, bir də qadın fitnəsi. Zina. Belələrinin halı necə olacaq? Qoyanlar yəqin ki məni dinləyəcəklər. Dinləyəcəklər, bilsinlər ki bunu mən demirəm, Allah Subhanahu taala deyir. Qızıl gümüş yığıb onları Allah yolunda sərf etməyənləri ağrılı, acılı əzabla müjdələ. O gün o yığdıqları əridiləcək, onların alnına, böyrünə, kürəyinə damğa vurulacaq və deyiləcək ki, dadın yığdıqlarınızı. Allahdan qorxun. Sənə kimsə gətirib etibar edir zəkatını ki, bunu kasıblara ver. Ver də. Niyə altından girib üstündən çıxırsan? Və hətta dolayı yolla onu halallaşdırırsan. Üstünə bir az da günah qazanırsan. Ay, yazıq. Sonda hamımız üçün Peyğəmbər sallallahu aleyhi və səlləmin bizə öyrətdiyi dua ilə Allaha dua edəcəm. Duanı etməmişdən əvvəl xüsusilə vurğulamaq istəyirəm ki, bu dua müsəlman qalasında var. Gedin onu tapın, əzbərliyin. Bu dua müsəlman qalasında namazda açılış duaları bölməsindədir. İstiftəh duasıdır. Lakin bu xüsusi bir duadır. Peyğəmbər sallallahu aleyhi ve sellem bunu adi namazlarda, fərz namazlarında etməzdi. Bu dua istiftah duasını ancaq gecə namazında edərdi. Duanın qəbul olan vaxtı bu dua ilə başlayardı gecə namazını. Hamımız üçün Allaha dua edib deyirəm. Allahümme Rabbe Cibrailə və Mikailə və İsrafil Fatirəs səməvati vəl ard Aliməl qaybi və şəhədə Əntə təhkumu bəynə ibadikə fīmə kənu fīhi yaxtəlifun. İhdinə limə xtülifə fīhi minəl haqqı bi iznik. İnnəkə təhdi mən təşəu ilə əsratın müstəxin. Ey Cəbrailin, Mikailin, İsrafilin Rəbbi olan Allahım, göyləri və yeri yaradan, gizlində və aşkarda olanı bilən Allahım, qulların arasında onların ixtilafa düşdüyü məsələlərdə ən doğru qərarı verən sənsən. Elə isə bizə ixtilafa düşdüyümüz məsələlərdə doğru yol göstər. Bizi haqq yola yönəl. Həqiqətən ancaq sən bizi haqq yola yönəldə bilərsən. Subhanak Allahumma və bihamdik. Əşhədu ən lə iləhə illə ənt. Əstəğfiruka və ətubu iləyik.